Mart Prensiyetimiz Asası İkinci Qarabağ Müharibəsinin qazisi yaşadığı evə baxın. Mənim bu dəqiqə vəziyyət çox pisdir. Ötən gün kanalımıza müraciət edən Cəlilabad rayon Günəşli kənd sakini Qazi Qurban Məmmədov evinin bərbad olması və yaşat fondunun isə yardım etmədiyi barədə kanalımızda çıxış etmişdi. Bugün isə məsələ ilə bağlı yaşat fondu kanalımıza açıqlama verib. Start! Qurban Məmmədov Əlifağa oğlunun müraciəti və psixoloji dəstək xərclərinin qarşılanması istiqaməti üzrə 5 müraciəti fond tərəfindən təmin edilib. Belə ki, onun Medeira Hospital MMC-dəki 224 manat 88 qəpik və Fox Optik MMC-dəki 411 AZN dəyərindəki tibbi xərcləri qarşılanıb və 108 manat 99 qəpik dəyərindəki dərman vəsaitləri ilə təmin edilib. Onun sonuncu müraciəti zamanı əlillik dərəcəsinin təyin edilmədiyi qeyd olunub. Yaşat fondu tərəfindən dəstək tədbirlərinin həyata keçirilməsinin hüququna malik olan şəxslər aşağıdakılardır. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olunmuş hərbi qulluqçular və şəhid olmuş şəxslərin ailə üzvləri, işğaldan azad edilmiş ərazilərdə xidmət vəzifələrini yerinə yetirərkən, habelə hərbi əməliyyatlar bitdikdən sonra onun nəticələrinin aradan qaldırılmasında iştirak etməsi nəticəsində əlilliyi müəyyən olunmuş dövlət orqanlarının əməkdaşları və ya həlak olmuş əməkdaşlarının ailə üzvləri, fondun subyektləri konkret müəyyən edildiyindən və əlillik dərəcələri təyin edildiyindən, o bundan sonraki müraciətlərini qeyd olunan əsaslarla əlilliyin təyin olunması barədə sənədi təqdim etməklə edə və ya fondun dəstək istiqamətlərindən yararlana bilər. Bunun üçün yaşat.gov.az rəsmi internet səhifəsindən müraciət edə və ya fondun 8110 çağırı mərkəzi ilə əlaqə saxlaya bilər, deyə Yaşat fondundan bildirilir.